Şəkidə gələrsən, görərsən, qala ərazisi dövlət tərəfindən qorunan bir ərazi olmasına baxmayaraq, burada qanunsuz ağaç kəsimləri həyata keçirilir. Elə qala qapısından girər-girməz kəsilmiş ağaclar gözədəyir. Prezident İlham Əliyev 2009-cu ilin 1-ci rüblə dair Nazirlər Kabinetinin müşaverəsində respublikada ağacların kəsilməsinə qadağa qoydu. İcrasda dövlət başçısı yerli icra orqanlarına, iş adamlarına və öz vəzifəsindən istifadə edən şəxslərə sonuncu dəfə xəbərdarlıq etdi. Ancaq görünən odur ki, ağacların kəsilməsi, yaşıllıqların məhv olunması prosesi davam edir. Gələrsən görərsən, qalas ərazisində ağacların yeni kəsilməsi açıq-aydın görünür. Çəkiliş apardığımız ərazi yalnız kiçik bir ərazidir, lakin burada xeyli sayıda kəsilmiş ağaş götükləri və budaqları nəzərə çarpar, həm də daha sağlam ağacların kəsildiyini görmək mümkündür. Gəlirsən görərsən Qalasə ərazisində Meşə massivinə xeyli ziyan vurulub. Burada kəsilmiş ağaç kötüklərinə və ağaç budaqlarına rast gəlmək mümkündür və aydın açıq görünür ki, bu ağaclar qanunsuz şəkildə balta ilə kəsilib. Bir daha xatırladaq ki, bunlar tarixi abidənin yalnız girəcək hissəsində qeydə alınan görüntülərdir. Çəkiliş aparmadığımız, göz qabağında olmayan digər ərazilərdə qanunsuz olaraq ağacların kəsilməsi faktlarının olmadığını söyləmək isə çətindir. Qürşənistan varaq Gəfcəfərov kanal IS xəbər